Salam, əziz izləyicilərimiz. Biz bugün sizinlə Sibir sağlamlığının daha bir məhsulu ilə tanış olacaq. Məsamələri təmizləmək üçün dəri aşındırıcısı Experalta Platinum. Mən bu məhsulu almışam və istifadə etmək üçün və sizinlə birlikdə məhsulu açmaq istəyirəm və açaraq bunun haqqında daha dərindən sizinlə tanış olmaq istəyirəm. Yəni sizinlə birlikdə həm açıq, həm də tanış olaq. Buynuzlaşmış hissəcikləri ehmalca aşındırır, məsamələri açaraq və hüceyrə tənəffüsünü yaxşılaşdıraraq dərini parıldadır. Gəlin tanış olaq, qablaşdırılması gördüyünüz üçün belə bir paketdədir, kağız qutuda. Belə bir qabdadır. Bunun ağzı belə açıqdır. Karubkada bağlı olan zaman belə açıq olur. Yəni açmaq asan olur. Amma karubkasız olanda bu hissədə kaprum bağlayıcı olur. Əgər o qırıqdırsa, o yoxdursa, demək açılıbdır. Amma karubkada bağlı olan zaman burada heç bir şey qoymurlar, açıq olur. Və bunun haqqında mən sizə danışmaq istəyirəm. Və danışdıqdan sonra sizinlə birlikdə bu məhsuldan istifadə etmək istəyirəm. Baxın, yaxşı şəkilindədir. Gəlin bunun haqqında, bu məhsul haqqında, məsamələrin təmizləmək üçün dəri aşındırıcısı haqqında danışaq. Experalta Platinum seriyasındandır. İstənilən növ dəri, hətta həssas, qıcıqlanmalara meyilli dəriyə çox piləli və keyfiyyətli qulluq təmin edir. Yumşaq bitki mənşəli, sam, sebum artıqlarının ehmalca həll edir. 3 növ aktiv qranul dərinin qabarıq hissələrini yumşaldır, məsamələri azad edir və hüceyrə tənəffüsünü yaxşılaşdırır. Ot cövhərlərinin kompleksi qıcıqlamaların yaranmasının meylini aşağı salır, dəridə qızartıları azaldır, badam və zeytun yağları quruluq və dartınma hissinin yaranmasına mane olur. Məhsul heyvanlar üzərində sınaqdan keçirilməmişdir. Tərkibində sulfat, paraben, talat, mineral yağlar, suni boyaq maddələri yoxdur. Tərkibini də gəlin birlikdə oxuyaq. Tərkibində nə var? Tərkibində su natrium, larulimentlizetionat, sorbitol, natrium kokam fuasetat, polietilen skrab və bir çox məhsullar var. Ən çox bizə tanış olan gliserit var, badam yağının efiri var, 8 badam yağının efiri var, gliserit var, 8 zeytun yağının efiri, D-pantelon, sidir qozunun qabığı, kəhraba, natrium, benzonat, ətir, Asiya sindirizat, Baykal başlıq otu, Yapon dağlısı, çılpaq biyan, çoban yastığı şəhləri, butlegim, nikol, yaşıl çay, rozmarin. Beləcə də bir çox içərisində maddələr var, bitkilər var. Mən onu şəkil formasında sizə ekranda indi yayınlayıram. Baxa bilərsiniz, daha yaxından oxuya bilərsiniz. Bəzi adlar bizim üçün dilimizdə o qədər də yatımlı deyil, uzun bir cümlədir. Ona görə də daha yaxşı olar ki, siz özünüz oxuyun, tanış olun. Hər birini mən oxuya da bilərəm, lakin siz özünüz oxuyub tanış olmağınız daha məsləhət. İstifadə qaydasında mən sizə demək istəyirəm və sonra birlikdə istifadə edək. Yəni istifadə qaydasını görək daha doğrusu. İstifadə qaydası. Vasitədən az miqdarda üzünüzə çəkin, göz ətrafına istisna olmaqla. Göz ətrafına vurmuruq, üz dərisinə bütünlüklə vura bilirik. 2-3 dəqiqə masaj edin, sonra çoxlu miqdarda isti su ilə yuyun. Həftədə 1-2 dəfə istifadə edin. Beləcə bu məhsulu mən sizə göstərdim, tanış etdim və indi isə gəlin birlikdə necə istifadə edəcəyimizə baxaq. Getdik. Belə biz hamam otağındayıq və məhsulumuz bizimlə birlikdədir və biz istifadə qaydasına başlayırıq və bunu istifadə etməmişdən əvvəl qeyd etmək istəyirəm ki, artıq mən Experalta Platinum seriyasının incə təmizləyici vasitəsini istifadə etmişəm. Bu içərisində pilik şəkildədir. Çox gözəl dərini təmizləyir. İndi isə bu vasitədən istifadə edirəm. Məsamələri təmizləyici, aşındırıcı vasitə. Məhsulu götürürəm, üzünü bir qalacaq, əndən görürəm. Gördüyünüz kimi makyajdayam. Hər zaman kimi yüngül gündəlik makyaj və əlimə bunun içərisində baxın. Pilik kimi bir, içərisində dənəciklər var. Və əlimə çəkərək, masaj edərək istifadə edirəm. Göz ətrafına vururum. Gözdən görürsünüz aşağı, yanaqlara doğru və bura üzərinə. Çox gözəl bir pinikliyi var içində də. 5 dəqiqə masaj edirik. Mütləq dərini ön tərəfdən arxı tərəfə. Bu nə üçündür? Dərimizə qabağı itələyəndə ön tərəfə, arxaya yoxunu itələyəndə qırış yaranır.
Ya bir balaca da alın için istifade edilen bir damla. Kaş arasında istifade edebilirim. Masaj şeklinde parmaklarımızın ucuyla katı tırnak değneği olmasın. Böylece ve qeyd etdiyimiz kimi içli su, ama içli bu kaynar demek değil, ılık su belə deyelim. Bolca üzümüzü yuyur. Bolca üzümüzü yuduq. Ve yumuşak bir dəsmalla üzümüzün suyuna hopduruq. Üzümüzü yüngülcə quruluyuruq. Yəni bərk lazım deyil, sadəcə hopduruq. Necə sürtmək lazım deyil. Ve eyni ilə mən sizə qaş geli haqqında video çəkmişdim. Ve qaş gelinin suya davamlı olduğunu demişdim. Ve gördüyünüz kimi üzümü yudum, ama geri çıxmadı. Əgər özüm istəyirəmsə sürtərək yuya bilərəm. Ama sadəcə üzü yuduqca suya davamlıdır, dəymir. Bəlkə bir balaca bu hissədən gelibdir. Amma ki, çox hissədə qalıbdır. Yəni suya davamlılığı göstərilir ki, doğrudan da davamlıdır. Və o videonu da mən ekranda qoyaram, baxa bilərsiniz istəyirsinizsə. Biz sizinlə birlikdə bu məhsul haqqında öyrəndik və eləcə də istifadə qaydasına baxdıq, istifadə etdik və bu mənim təmizləyici vasitələrim arasına gedir. Siz də sifariş etmək istəyirsə, bizimlə əlaqə saxlayın və sifariş edin. Ekranda gördüyünüz nömrə ilə əlaqə saxlayın. Gözəl olun, sağlam olun, Allah amanında.